Ukrayna hərbçiləri Rusiya məxsus Vuk Zenit raket kompleksini məhv edib. Bu barədə Ukrayna Silahlı Qüvvələrinin baş komandanı Valeri Zaluzhny özünün Facebook səhifəsində yazıb. Kiyev vilayətinin Ivankov kəndi yaxınlığında Bayraktar TB2 bu ay ilə Rusiyanın Vuk hava hücumundan müdafiə sisteminin məhv edilməsi deyə o paylaşımında qeyd edib. Где наш штурман? Хай рассчитывает, штурманский расчет делает. Нет, ты что? Да. Я веду. Вам четвертое надо сделать, конечно. Другие уже все надо выебать. Я понял. Надо еще пилятор километров 200, да? Да.